Mən heç bir şeyə mənim uşağım yox. Orada nə əziyyət edir, nə fərin, indiriklər o uşaq, xəstə uşaq da olmadır. Günahsız yerə. Günahsız yerə. Günahsız yerə onu indir. Döyüb öldürür. Bəli, bəli. 2018-ci ildə Gəncə şəhərində baş verən hadisələrə görə həbs edilən Eşqin Quliyev penitensiyar xidməti müalicə müəssisəsində vəfat edib. Eşqin Quliyevin hepatitdən əziyyət çəkdiyi bildirilir. Penitensiyar xidmətin ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi Mehman Sadıqov bildirib ki, Eşqin Quliyev müəssisəyə daxil olduğu gündən onda bir sıra infeksion viruslu xəstəliklər müəyyən edilib. Stat. O müəssisədə intensiv müalicə kursu keçib, bütün müalicə tədbirlərinə baxmayaraq Eşqin Quliyev penitensiyar xidmətin müalicə müəssisəsində insan immun çatışmazlığı virusu, hepatit C, anemiya, baş beyin ödəmi, dərin koma fonunda ağciyər ürək çatışmazlığı diaqnozları ilə vəfat edib. Eşqin Quliyevin atası oğlunun ölümü ilə bağlı açıqlama verib. Bizə ölüm xəbərini nə vaxt verdilər? Günün səhər saxlamış. Bizə anasının ondan sonra vəziyyəti necə oldu? Anası vəziyyəti çox güc. Ümumiyyətlə, övladınızın ölümündə kimlər günahkarı sizcə? Məhkəmə yox, Gəncə şəhər polis idarəsinin işçiləri gətirdilər, qumbara qoydular, gətirdilər mənim evimə qumbara qoydular. Gəl ana, gəl bura. Nə yıxılsın, nə işə qoydular. Anasına, oğluna çıxıb qumbara qoymadılar, bir dənə çəkilə çəkiliş qurbası oldu, nə bir şey oldu. Niyə demirsən? Deyirəm də, hamısını deyirəm. Bir dənə qumbara qoydular, 36 dənə maqazin qoydular. Prokurorumuz, deyirəm, buna da çıxardıqsan sən. Gəncə şəhər polis idarəsi. Prokurorluq, məhkəmə, hamısı da günahkardır. Hamısı. Ümumiyyətlə, nə edəməksiniz? Övladınız rəhmətə getdi, vəfat elədi, baş sağlığı verir sizə. Bundan sonra nə edəmək istəyirsiniz övladınızla bağlı? Mənimlə belə mani olan olub olsun. Haqq var, ədalət var, hükümətimiz var, prezidentimiz var, İlham Əliyev cənablarına. Mən Mehriban xanıma çox xahiş edirəm, işə düzgün baxmasın. Mən heç bir şeyə mənim uşağım yox. Orada nə əziyyət edir, nə fərin, indiriklər o uşaq, xəstə uşaq da olmadır. Günahsız yerə. Günahsız yerə onu döyüb öldürür. Bəli, bəli.